Əslində yarpaq düşəndə bir ağacdan düşmür ki, bir bağdan gedir, bir fəsildən gedir. Mövludun ikisi əslində Azərbaycan təkcə ədəbiyyatının yox, bizim mənəvi həyatımızın, mədəni həyatımızın böyük bir itkisidir. Mövlud Süleymanlı hələ keçən əsrdə, bu əsrdə ki, bu 24 ildə yazdıqlarını demirəm, keçən 100 ildə yazdığı roman povestləri ilə Azərbaycan nəsrində və 20-ci yüzyıl Azərbaycan ədəbiyyatında öz yolunu, öz dəstəkətini müəyyənləşdirmiş bir qələm adamı idi, bir qələm sahibi idi. Mən onun radioda, televiziyada gördüyü işləri hələ demirəm. Azərbaycan folklorunun, Azərbaycan xalq dilinin, keçmiş adətlənələrimizin radioya gəlməsində onun böyük xidməti olmuşdu. Bulaq verilişi və ona bənzər bir sıra verilişlərlə bir yerdə. Amma Mövludun köç romanı, məsələn, Azərbaycan folklorunun, folklor dilinin nəslimizə gəlməsində təzə bir hadisə idi. Köçəri həyatının, folklor dilinin, yaxud erməni adındakı hərflər, Dəyirman povesti, başqa əsərləri hər biri bir hadisə idi. Dəyirman povesti mənim yadıma gəldi ki, keçən əsrdə deməli, böyük bir hakiyyə səbəb olmuşdu ki, güya Sovet rejimini Mövlud əyri müstəvidə göstərir, tənqidi yanaşır. Halbuki o idi, ceviz qurdu idi, nə bilim, bu kimi əsərləri o cəmiyyətin çürüməkdə olduğunu göstərirdi və həyatda göstərdi ki, Mövlud elə düz hiss eləyibmiş, yazısı hissiyatı və görümü, yazısı baxışı çox doğruymuş. Böyük bir itkidir ədəbiyyatımız üçün, amma Mövlud Süleymanın adı hər halda Azərbaycan ədəbiyyatında daimi yaşayacaq. Bu ədəbiyyatda iki misrası olan adam belə unudulmur, amma Mövlüdün cil-cil kitabları şübhəsiz onun adını bizim ədəbiyyat tariximizə həmişəlik yazıb. Allah rəhmət eləsin.